Deməli, mənim bu səfi əvvəlki həyatımda olan Orxan pişikdən qorxan durub nə baxsa deyib ki, içkili olub da insandır. Mən buna canlıda lox demişəm, hər şey demişəm, ağzıma gələn demişəm, vaxtı ilə əyilib mənim ayaqqabım bağım bağlayan oğlan olub. Yəni, məni istəyib də bir-birimizi istəmişik, alınmayıb ayrılmışıq. İndi onun həyatında da başqası var, yəni hər kəs öz yolundadır. Bu Tula Miyav var, Tula Miyav. Ya, Tula Miyav var, ha. Qaşqaldaq, oturub canlıda bir yaq danışmışsan ki, Ləman 41-in bir günlük sevgilisi orada oturmuşdu, mənə dedilər. Birincisi onu deyənin ağzına mən başı belələ, pox qoyaram səninlə bir yerdə. İkincisi, sən oturduğun obyektdə, elə dünənlərim eşitdim qoymuşsan belə çöldə, sənə yaxınlaşmayan oğlan qalmayıb. Ay, cırıq, mənim keçmiş sevgilimə girişəm. Eşitdin az məni, Tula. Girişmisən deyəsən, sən nəsə sərf eləməyib, mənim adımdan istifadə edib sataşırsan. Sən kimlərin bir saatlıq olmuşsan az? Klublarda oynatdığın vaxtlar yadından çıxıb, həkim adı ilə gələn qız TikTok-a. Dünənə kimi yapışmışsın Sadiqin lülüşündən, arvadı sənə komanda verdi, qaldı içində, çəkil o tərəfə. Görünə gün desən, ay bədbəx, bizə gəlib canatın arvadı yazmır, mənim ərimin arahat eləmə, ay filan kəs. Ay, bəs mən kəs. Qudurmusan az sən, Tula, durursan mənə orada deyirsən bir günlük sevgilisi. Birincisi bir günlük olmayıb, 8 ay həyatımda olub. Gəlib dəstək də olub, hədiyələr də atıb, yarışlarda da hər yerdə də, hamı da görüb. Başa düşdün? Bildin az, deyib. Canlıya da qoşdur, deyib içkili olmuşam. Canlıda da bunun haqqında bir dəfə məlumat bildirib. İndi də özünə yığdım, deyir, onu deyən pox yiyir. Orxan dedi, ged mənim adımdan dinən ki, onu deyən pox yiyir. Geçsin obyektə oturanda dalı çöldə qalmışdı. Oğlanlar yaxınlaşırdı, ondan danışsın. Səni sıçdığın pox ola bilməz o miyav. Bildin az? Özü datıb məlumatın verəcək sənə. Əsəb olub, ayrılmışam, canlıda demişəm, loxdur. Xəyanət edib, o da əsəbləşib deyib. Sən nə otulmusan az ortalığa, Tula?